Dövlət Əmək Müfəttişliyi Xidməti minimum əmək haqqı artımı ilə bağlı məlumat yayıb. Qurumdan verilən məlumatda bildirilib ki, işçilərə minimum əmək haqqından az əmək haqqı vermək qadağandır. İşçilərin əmək haqqı məbləğinin hər hansı şəkildə azaldılması və onlara dövlətin müəyyən etdiyi minimum əmək haqqı miqdarından az əmək haqqı verilməsi qanunla qadağandır. Qanunvericiliyə görə bu, inzibati məsuliyyətə səbəb olur, məlumatda vurğulanıb. Qeyd edək ki, Prezident İlham Əliyevin ötən gün imzaladığı sərəncamla 1 yanvardan etibarən Azərbaycanda minimum əmək haqqı məbləği 345 manat müəyyən edilib.